Məhkəmə iclası eyni tərkibdə işini davam etdirir. Yasamal rayon məhkəməsinin inzibati binasında 1-ci Qarabağ müharibəsi zamanı əsir götürülən azərbaycanlılara qarşı amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbçilər Mkhitaryan Ludvik Mkhitaryovich və Xosrovyan Alyosha Armayasoviçin cinayət işi üzrə məhkəmənin növbəti iclası keçirildi. Aprel ayının 20-sindən may ayının 9-una qədər orada olmuşuq, ayın 9-unda yerə qayıtdı. Bakı Hərbi Məhkəməsinin hakimi Elbey Allah verdiyimin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslər suallara cavab verdi. Mən Hadrut rayonunun adını bilmədiyim kəndində tutulmuşam. Məhkəmə prosesində zərər çəkən şəxslər, şahidlər və onların nümayəndələri iştirak etdilər. Bunlar gələdə bizim ölkəm bölümlər var. Çünki var bölümlər. Prosesdə sənədlərin tədqiqi mərhələsinə keçid edildi. Kimdi? Manvel kimdi? Təşkilatın fəal növrəndən. Məhkəmə prosesi iyulun 14-də davam etdiriləcək.